Teşekkürler İsmail Bey. Ben de ilk növbədə mən də istəyərdim ki, bütün Azərbaycan xalqını bugün qələbə münasibətilə və bayraq günü münasibətilə ürəkdən təbrik edim. Və icazə versəydiniz bir-iki cümlə mən deyərdim ki, mən ilk dəfədir ki, Kanadada, ilk dəfədir ki, mən yürüşə belə sevinclə, qürurla, gözüm sevinc dolu, başım yuxarı gəlirəm və bütün azərbaycanlılar da mənə elə gəlir ki, mənim kimidir. Biz həmişə yürüşlərə, torpaqlara işğal edilmiş bir xalq kimi, soyqırımlara məruz qalmış bir xalq kimi gəlmişik. Ancaq bugün biz bura qələbə ruhlu, zəfər çalmış bir xalq kimi, xalqın nümayəndəsi kimi gəlmişik və bizə bunu bəxş edən biz Azərbaycanın müzəffər ordusuna onlara təşəkkür eləməliyik və Ali Başkomandanımız İlham Əliyevə borcluyuq bütün bunlara görə, onlar bizə bu qələbəni yaşatdıqlarına görə və bugün mənim və əlbəttə ki bizim şəhidlərimizin ruhunun qarşısında biz baş əyirik bugün. Onlar olmasaydı biz bu zəfəri bugün yaşaya bilməzdik. Biz bugün ermənilərdən işğal edilmiş Şuşamızı ala bilməzdik. Və mənim bugün deyəcəyim şeir heç bir şairin, heç bir ədəbin şeiri deyil. Mən bu şeiri Azərbaycanın cəbhə bölgəsində, mən həyəcanlıyam. Azərbaycanın cəbhə bölgəsində döyüşən biz sizinlə bir dəstəni alqışlayaq. Azərbaycanın cəbhə bölgəsində döyüşən bir əskərin dilindən eşitmişəm mən bu şeiri və çox-çox bəyənib və sizinlə bölüşmək istəyərdim onu bugün. Bu yerlərdə ömür gün də ləzizdir, suyu duru, havasısa təmizdir, bu torpağın hər qarışı əzizdir, bu torpağın hər tərəfi vətəndir. Həsrəti ilə yanan can da bizimdir. Ön cəbhədə dayanan da bizimdir. Qubadlı da, Zəngilan da bizimdir. Bu torpağın hər tərəfi bizimdir. Bərpa edib haqqı, düzü gəlirik. Biz söz vermişik, dönməz sözü gəlirik. Gözəl Şuşam, gözlə bizi. Biz gəldik, bu torpağın hər tərəfi vətəndir. Biz qovuruq bu torpaqdan yağları, qaytarırıq geri gözəl çağları. Nə gözəldir Laçınımın dağları, bu torpağın hər tərəfi gözəldir. Şükür Haqqa, hər şey yenə düzəldi, təbiəti yazılmayan qəzəldir. Həkərinin suyu elə gözəldir, bu torpağın hər tərəfi vətəndir. Döşümüzdə düşmən haçan dayandı, sih yox, bizdə də qana qandır. Qoy bilsinlər Qarabağ Azərbaycandır, bu torpağın hər tərəfi vətəndir.